Ağsu şəhər sakini 1994-cü il təvəllüdlü İsmailov Elşən Əlmirzə oğlu öncədən aralarında yaranan şəxsi münasibətlər zəminində Ağsu şəhər sakini 1988-ci il təvəllüdlü Mailov Amid Fazil oğluna bıçaq xəsarəti yetirib. İlkin araşdırmalar zamanı məlum olub ki, Şarlıq sarayında meyxana deyən İsmailov Elşən Əlmirzə oğlu Amidlə bədiyə üstündə mübahisə edib və bundan sonra onu bıçaqlayıb. Amid Mailov dərhal Ağsu Mərkəzi rayon xəstəxanasına çatdırılıb. 13.2.13-cü taxta saat 21.15 radələrində Ağsu şəhərində yerləşən Sadə Şarlıq sarayında həyətində Ağsu şəhər sakini 1994-cü il təvəllüdlü İsmailov Elşən Əlmirzoğlu əvvəlcədən aralarında yanmış şəxsi münasibətlər zəminində Ağsu şəhər sakini 1988-ci il Mailov Amid Fazil oğlunu bıçaqla qarın boşluğundan vuraraq ona xəsarət yetirmişdir. Faktla bağlı tərəfindən araşdırma aparılır. Axşam saat 22 radələrində xəstə Mailov Amid Fazil oğlu qarın boşluğundan nüfuz edən kəsilmiş leşinin bıçaq yarası diaqnozu ilə Ağsu rayon mərkəzi xəstəxanasına daxil olmuşdur. Dərhal cərrahi müdaxilə olunub. Hal-hazırda vəziyyəti ağır stabil olaraq reanimasiya şöbəsində müalicəsi davam edir.